Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda Masazı qəsəbəsində prospekt yolunun üzərində, yəni əsas prospekt yoldan 50 metr məsafədə, hündürdə, şəhərdən gələndə sağ istiqamətdə sayları məhdud olan 3 ədəd belə bir həyət evlərimiz var satışda. Həyət evlərini bir qədər sona qədər izləsəz, qiymətlərlə bağlı, təmiri ilə bağlı olan görüntüləri və məlumat əldə edəcəksiniz. Yerləşməsi çox mükəmməldir. Hündürdə və yola yaxın, mərkəz yola yaxın, böyük araz marketə yaxın bir ünvandadır. Ətraf tam yaşayış, qaz, su, şifa, kanalizasiya var, hər bir şəraitləndir. Təmir təzə olub, təmirdən sonra yaşayış olmuyub. Həyətinə daxil oluruq, həyətində bu hissədə ayrıca üst örtüyü var, yəni bisetka kimidir. Burada manqalı var. Alt hissəsində əlavə qarajı var. Həyətində bir yenə də belə bir ağaçları var. Həyətinə maşın rahat şəkildə keçə biləcək, o hissədə oturma yer qalır. Sənədlərimiz qaydasındadır, marşrut da birbaşa şəhərə, Memar Əzəm metrosuna gedir. Döşəmə həyətdə gördüyünüz kimi tam etdi. Bir daha vurğulayım ki, o hissədə manqal hissəsi var, orada umvaniki var. Aşağı hissədə belə bir su üçün ehtiyat çən qoyulub. Su daimidir, sadəcə qoyulubdur. Ola bilər, hər hansı bir halda su kəsilsə, 1-2 saatlıq istifadə edəmək. Burada belə bir əlavə köməkçi ərazisi var. Bu gördüyünüz bu hissəsi betondur. Qarajın da döşəməsi betondur. Köməkçi sahənin özünün ayrıca pəncərəsi var. Çox gözəl bir evdir, sənətli evdir. Ən əsas oldu, yerləşməsi mükəmməldir, yola yaxındır. Yola yaxın ev axtaran müştərilərin nəzərinə qaçırmağına dəyməz, sayları məhdud olan bir evdir. Sadəcə fərqləri, həyət fərqləridir. Yəni, birin həyəti böyükdür, birin həyəti balacadır. Qiymət həyətə görə fərq verir. Və yeri də gördüyünüz kimi hündürdür. Bəlkə keçib evin içində olan şərtistlərə göstərəcəm. Daxil olmuş. İçərdəyik, burada kombi xəttidir dəhlizə aid, burada cərəyan xəttinin avtomatları qoyulub, ümumi görünüşüdür. Döşəmə laminatdır, altı betondur, bu hissədə ikinci mərtəbə qalxan pilləkəndir, maraqlı evdir, sonra izləməyi tövsiyə edərdim. Unutmayaq, YouTube və Instagram kanalımıza da abunə olaq, videonu da bəyənməyi unutmayaq. Burada kombinin kollektiv sistemidir. İstərdim, evin iç qapılar haqqında bir məlumat verim, beyaz qapılarda sadə. Keyfiyyətli qapılardır. Ən əsas odur, keyfiyyəti var. Keyfiyyətli qapıdır. Qonaq otağımızdır. Böyük pəncərə ilədir. İşıqlı idi. Ən əsas odur, işıqlıdır. Qarşısını heç nə kəsmir. Yəni, tam şəkildə işıqlı bir qonaq otağıdır. Böyük pəncərə ilədir, öz həyətinə də baxır. Qonaq otağında kombi xətti var. İstərdim, bu hissədən qonaq otağını bir daha göstərim. Və keçək sizlərə digər otaqları göstərim. Dəhlizin bu hissəsində bizdə hamam otağıdır. Ən kiçik hamam otağı budur, yuxarıda böyüyü var. Bu hissədə bizdə belə bir kiçik yataq otağımız var. Ümumiyyətlə, iki mərtəbə evlərdə, birinci mərtəbədə yataq otağının olması çox əlverişlidir. Evin ümumi otaq sayı 5-dir. 4 ədəd yataq otağı var, qonaq otağı və mətbəxtdən ibarətdir. Hər mərtəbəsində hamam otağı var. Burada bizdə böyük bir mətbəximiz var. Geniş işıqlı yerləşməsi, videonun əvvəldə qeyd elədiyim çox rahatdır, mükəmməl, hündür yerdə, yova yaxın. Yolla prospekt olarsa 50 metrdir, maksimum 50 metr olar. Və burada evin arxasına hərəkət eləmək üçün burada da belə bir yer qoyulub. Arxa sıvanıb gördüyünüz kimi, o belə, tam. Lazım olsa orada paltar sərməyə də şərait var. Və bu ünvanla qalxacaq, ikinci mərtəbə olan şərait istəri göstərir. Hal-hazırda 62-ci mərtəbəyə bir məqamı vurğulamaq istəyirəm. Pilləkənin eni mükəmməl götürülüb, rahatdır çıxıb düşmək. Burada ayrıca belə bir dəhliz hissəsidir, 2-ci mərtəbə aid olan. Burada geniş bir eyvanı var, balkonu, öz həyətinə baxır. Yuxarıda 3 ədəd yataq otağımız var, böyük bir hamam otağımız və eyvandan ibarətdir, yəni balkonu var. İlk istəyirəm, burada belə böyük bir yataq otağını göstərim. Böyle böyük yataq otağıdır. Evin ümumi yataq otağı 4 ədəddir. Burada hamam otağıdır. Çölündə belə əl yumağı yer qoyulub. Və bu da böyük, videonun əvvəldə dediyim kimi, böyük hamam otağımızdır. Lazım olsa duş qabinə də yerləşər var, banla da qoymalılar. Burada da bizim bu evin belə bir kiçik yataq otağıdır. Divar kağızlardır, səliqəli seçilib, döşəmə burada da laminatdır, döşəmənin altı betondur. Evin 2 ədəd monolit betonu var. Qarajın üstü betondur, mərtəbə arası da betondur. Evin start qiyməti 135 min manatdır. Real alacaq yerində indirim olacaq, nağd satılır.
Sonra da izlediğiniz için teşekkür ederim. YouTube ve Instagram kanalımıza da abone olmayı unutmayın.